Biri var idi, biri yox idi. Kasıb bir şahzadə vardı. Onun ölkəsi çox kiçik idi. Şahzadənin atası ölmüşdü. Onun qəbrinin üstündə taya bərabəri olmayan gözəl bir qızıl gül fülü bitmişdi. Bu gül ancaq 5 ildə bir dəfə çiçəklənərdi və lakin tək bircə qızıl gül açardı. Amma bu elə bir gül idi ki, gəl görəsən, bu gül elə xoş ətir saçırdı ki, onu bir dəfə qoxlayanda adam bütün dərdi qəmini udurdu. Şahzadə oğlanın bir bülbülü də var idi. Bu bülbül elə qəribə cəhcəh vurardı ki, elə bil dünyada nə qədər gözəl nəğmələr varsa, hamısı onun xırdaca boğazına toplanmışdı. Şahzadə oğlan qonşuluqda yaşayan imperatorun qızı ilə evlənmək arzusunda idi. Ona görə də qızıl gül kolunu da, bülbülü də imperatorun qızına hədiyyə etmək istəyirdi. Onları böyük gümüş sandıqçıları qoyub qıza göndərdi. İmperator buyurdu ki, gümüş sandıqçaları böyük zələ aparsınlar. Şahzadə qız içində hədiyə olan böyük gümüş sandıqçalara görəndə çox sevindi. Birinci sandıqçanın içində bir qızıl gül kolu və onun budağında qəşəng bir qızıl gül var idi. Hamı gülə heyran qalmışdı. Amma şahzadə qız qızıl gülə əlini vurduqda az qaldı ki, ağlasın. Vay ata, deyə o dilləndi. Bu ki, düzəlmə gül deyil, əhsini güldü. Ay aman, deyə bütün saray adamlara təkrar etdilər. Bu ki, əsil güldür. İmperator belə buyurdu. Bir dayanın, əvvəlcə baxaq görək, o biri sandıqçada nə var? O biri sandıqçanı açan kimi, içindən bir bülbül çıxıb elə qəribə cəhcəh vurmağa başladı ki, onun barəsində bir pis söz demək heç kəsin dilə gəlmədi. Həm onun oxumağına heyran qalmışdı. Şahzadə qız isə dedi, yəqin ki, bu əsil quş deyil. Lap əsil quşdur, deyə hədiyə gətirən elçiyə ona cavab verdilər. Şahzadə qız dedi, elə isə qoy hər istəyir uçub getsin. Və beləliklə şahzadə oğlanın ilk təklifini qəbul etməyə razılıq vermədi. Amma şahzadə oğlan ruhdan düşmədi. Üz gözünə qara və qəhvəyi rənglər çəkib, şapkasını gözünün üstünə qoydu və sarayın qapısını döydü. Salam imperator, deyə o dilləndi. Sizin sarayda mənə bir iş tapılarmı? Burada sənin gümüş oxtaranı çoxdur, deyə imperator cavab verdi. Amma bir dayan, yadıma düşdü. Mənə bir donuz ataran lazımdır. Donuzların heç sayı hesabı yoxdur. Beləliklə, şahzadə oğlanın sarayının donuz ataranı təyin etdilər. Ona donuzların töllərinin yanında xırdaca bir daxmada verdilər. Şahzadə oğlan bütün günü oturub nəsə düzəldirdi. Axşama yaxın sehirli bir qazan düzəltdi. Qazanın dövrəsinə çoxlu zınqrov asılmışdı. Qazanın içində bir şey bişirəndə zınqrovlar cingilirdi. Amma ən qəribəsi bu idi ki, əlini qazıncıdan çıxan buxarın üstünə tutduqda, həmin saat bilirdin ki, şəhərdəki nə xörək bişirir. Bir dəfə şahzadə qız öz qulluqçuları ilə gəzməyə çıxdı və birdən zınqrovun xoş səslərini eşitdi. Saat qulluqçularına birinə buyurdu ki, gedib donuz otan oğlana soruşsunlar ki, bu qazançanı ona neçəyə satar. Qulluqçu qızlardan biri oğlanın yanına gəlib soruşdu, bu qazançanı neçəyə deyirsən? Şahzadə qızın onun öpüşünə, deyə donuz otan cavab verdi. Qulluqçu qız bərkdən əsəbləşib getdi. Qulluqçu qız donuz oturan cavabını şahzadə dedikdə o yaman bərk acıqlandı və çıxıb getmək istədi. Amma zınqrovlar elə yaxşı çalınırdı ki, adam ayrılıb gedə bilmirdi. Şahzadə qız qulluqçu qızlara əmr etdi ki, onları dövrəyə alsınlar və beləliklə donuz oturan oğlana o öpüş bağışladı. Bir neçə gün keçdi. Şahzadə oğlan şaxşax düzəltdi. Bu şaxşağı tərpədən kimi dünyada olan bütün vasiləri və rəqsləri çalmağa başlayırdı. Şahzadə qız gəzməyə çıxanda musiqinin səsini eşitdi və çox xoşu gəldi. Ah, bu nə gözəl şaxşaxdır. Gedin ondan soruşun, görün onu neçəyə satar. Amma deyin ki, mən daha ona öpüş verəsin deyiləm, ha? Bu səfər donuz oturan oğlan şahzadədən düz 100 öpüş istədi. Şahzadə qız çox əsəbləşdi və dedi ki, gedin ona deyin ki, mən ona yalnız onu öpüş verə bilərəm, qalanlarını isə mənim qulluqçu qızlarımdan ala bilər. Ancaq oğlan buna razılaşmadı və beləliklə şahzadə qız yenə də 100 öpüş verməyə razılaşdı. Bu zaman imperator eyvana çıxıb gördü ki, donuz yatağının qabağında böyük yığıncaq var. Ona maraqlı gəldi və o
fikirləşdi ki, gedib görsün, o qızlar ora nə üçün yığışıb. Qızların başı öpüşləri saymağa o qədər qarışmışdı ki, heç kəs imperatorun gəlməyini görmədi. İmperator bərk əsəbləşdi. Bu necə oyundu? Rədd olun burdan, deyə imperator acıqlı-acıqlı bağırdı və şahsadə qızı da, donuzduran da öz ölkəsindən qovdu. Şahsadə qız ağlamağa başladı. Ah, mən də bəsbəyəqdəm. Ah, mən o qəşən şahsadə oğlanı getirmədim. Ah, gör mənim bəxtim nə biz getirdi. Bu vaxt donuzduran ağacın dalına keçib, üzündən qara və qəhvəyə rəngləri sildi, əynində nadir paltarı çıxarıb atdı və öz şahsadə paltarında şahsadə qızın qabağında durdu. Şahsadə oğlan qıza dedi, sən şahsadəyə ələ getmək istəmədin, nə bülbülün, nə də gülün qədrini bilmədin, amma boş oyuncaqlar üçün donuzduranı öpməyə razı oldun. O qayıdıb öz ölkəsinə getdi, içəri girib qapını bərk çırpdı. Və açarla bağladı. Şahzadə qız isə yalnız ağlayıb peşmançılıq hissi keçirdi.